onlar Allah Subhanahu ve Taala'nın kitabı üzərində birləşməyi və nazil etdiyi peyğəmbərinə nazil etdiyi şəriəti üzərində birləşməyi, ondan yapışmağı tərk etdikləri zaman Allah Subhanahu ve Taala onları parçalanmaqla və bölünməklə bəla verdi. Və eləcə də özləri üzərində olduqları batilə sevinməklə bəla verdi. Onlara cəza olaraq. Çünki insan batilə sevinərsə, o heç zaman o batili tərk etməz. Amma batilə sevinməzsə, onda batilə qarşı şək olar və bu insan tövbə edib qayıtmağa layiqdir. Lakin əgər batilə mütməyin olarsa, onunla sevinərsə, batildən heç zaman ayrılmaz və bu da Allah Subhanahu ve Taala tərəfindən olan bir cəza idi. Çünki kim haqqı tərk edərsə, batillə mübtəla olunar. Kim cəmaati tərk edərsə, parçalanmaqla, bölünməklə mübtəla olunar və bir-birini ilə çəkişməklə, boğuşmaqla mübtəla olunar. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.